9 aprel 2019-cu saat 10-radələrində Azərbaycan Respublikasının ərazilərinin minalardan təmizlənməsi üzrə milli agentliyə Zəngilan rayonu Rəzdərəkənd ərazisində körpünün altına partlayıcı maddənin qoyulması barədə məlumat daxil olub. Agentliyin mütəxəssisləri və Daxili İşlər Nazirliyinin Zəngilan rayon polis şöbəsinin əməkdaşları ilə birlikdə aparılmış əməliyyat-axtarış tədbirləri zamanı kənd ərazisində, zaman ərazisində olan körpünün altında düşmən tərəfindən ərazini tərk etdikləri zaman qoyulmuş partlayıcı qurğu aşkar edilərək zərərsizləşdirilib. Agentliyin əməliyyat qrupları tərəfindən düşmən işğalından azad olunmuş rayonlarda Daxili İşlər Nazirliyinin əməkdaşları ilə birlikdə əməliyyat axtarış tədbirləri davam etdirilir.